Salam. Bu mükafatı kazanmak istəyirsiniz? Ha, istəyirəm. Aha. Bir dəqiqə ərzində suallarımıza düzgün cavab versəz, bizdən pul mükafatı qazanacaqsınız 50 manat məbləğində. Aha, indi sizdən bir istəyimiz var. Bir dənə hərf seçin. Seçdim. Hansı hərf? N. Aha, N hərfi ilə bir dəqiqə ərzində suallarımıza həmin hərflə başlayan cavablar verməlisiniz. Aha, adınız? Nəzrin. Soyadınız? Nağyeva. Neçə yaşınız var? Neynisiniz? Nə işlə məşğulsunuz? Nə bilim. Hansı rəngi sevirsiniz? Nə çox yaşıl, nə çox qırmızı. Ən sevdiyiniz maşın? Nissan. Boş vaxtlarınızda nə iş görürsünüz? Nəsə bir məşğuliyyət tapıram. Harada yaşayırsınız? Naxçıvanda. Ailədə neçə nəfərsiniz? Neçə olduğunu bilmirəm dəqiq, amma 5 nəfər olmalıyıq. Aha. Ən çox nədən qorxursunuz? Ən çox nə edib, nə edəcəyimi bilməməkdən. Ən sevdiyiniz yemək? Nar. Nar qızartması. Ən sevdiyiniz içki? Nar soku. Harada yaşamaq istəyirsiniz? Niagara şəlaləsinin yanında bir yerlərdə, yəni qəşəng. Vaxtımız bitdi. Suallarımıza düzgün cavab verdiyiniz üçün bir dəqiqə ərzində bizdən pul mükafatı qazanırsınız. Salam, bizdən pul mükafatı qazanmaq istəyirsiniz? Bəli. Onda bir dəqiqə ərzində verdiyimiz suallara düzgün cavab verməlisiniz. Zəhmət olmasa bir hərf seçin. A hərfi. Aha, A hərfi ilə başlayan suallarımıza düzgün cavab verməlisiniz. Adınız nədir? Aydın. Soyadınız? Əhədova. Neçə yaşınız var? 60. Aha, ailəlisiniz? Əlbəttə. A hərfi ilə başlamalıdır, yanıldıq yenə. Çox sağ olun, təşəkkür edin. Bizdən pul mükafatı qazanmaq istəyirsiniz? Onda bir dəqiqə ərzində verdiyimiz suallara düzgün cavab verməlisiniz. Zəhmət olmasa bir dənə hərf seçin. Hansı hərf? S. İndi S hərfi ilə başlayan cavablar verməlisiniz suallarıma. Əgər düzgün cavablar versəniz, bizdən 20 manat pul qazanacaqsınız. Aha, adınız nədir? Sevinç. Soyadınız? Cəfərova. S ilə başlamalıydı, ona görə uduzluq. Çox sağ olun, təşəkkürlər. Sağ olun, bizdən pul mükafatı qazanmaq istəyirsiniz? Bəli. Onda sizə verəcəyimiz suallara bir dəqiqə ərzində düzgün cavablar verirsiniz və bizdən qazanırsınız. Tamam. Zəhmət olmasa bir hərf seçin. A. A hərfi. İndi sizə verəcəyim suallara A hərfi ilə başlayan cavablar verməlisiniz. Oldu? Adınız nədir? Adım Zaur. Soyadınız? Adımın yanında olur Həşmov. Neçə yaşınız var? Allahdan 27 yaşayırım. Ailədə neçə nəfərsiz? Ailəmizdə 4 nəfər. Ən sevdiyiniz yemək? Aş. Ən sevdiyiniz maşın? Aston Martin. Harada yaşayırsınız? Abşeron yarımadasında yerləşən Saray qəsəbəsində. Ən böyük qorxunuz nədir? Allahdan qorxuram. Hobbiləriniz nədir? At sürmək. Harada yaşamaq istəyərdiniz? Atalantada. Ən sevdiyiniz içki? Amerikano. Ailəlisiniz? Ailəliyəm. Ən sevdiyiniz insanın adı? Adı Jalan. Siyah. Təşəkkür edirəm, bizdən pul mükafatı qazandınız. Salam, bizdən pul mükafatı qazanmaq istəyirsiniz? Hə, sir. Onda sizə verəcəyimiz suallara düzgün cavab verməlisiniz. Zəhmət olmasa bir hərf seçin. Hə. Hansı hərf? F. F. İndi sizə verəcəyimiz suallara bir dəqiqə ərzində F ilə başlayan cavablar verməlisiniz. Hazırıq. Adınız nədir? Fərid. Soyadınız? Fəridov. Neçə yaşınız var? 50. Harada yaşayırsınız? Füzulidə. Ən sevdiyiniz rəng? Fiyaletovi. Ailəlisiniz? Fri. Ailədə neçə nəfərsiniz? 5. Ən sevdiyiniz içki? Fanta. Ən sevdiyiniz maşın? Ford. Nədən qorxursunuz? Funiklördən. Hobbiniz nədir? Fighting. Harada yaşamaq istəyərdiniz? Fransada. Övladınız var?
Free. Təbrik edirik. Suallarımıza düzgün cavab veririz və bizdən pul mükafatı qazandınız. Salam, bizdən pul mükafatı qazanmaq istəyirsiniz. Onda sizə verəcəyimiz suallara düzgün cavablar verməlisiniz. Zəhmət olmasa bir hərf seçin. O. İndi verəcəyimiz suallara aynən başlayan cavablar verməlisiniz. Hazırıq. Adınız nədir? Abi. Soyadınız? Abzal. Neçə yaşınız var? Anadan olandan bəli 15. Ailəlisiniz? Anadan olandan bəli yox. Ailədə neçə nəfərsiniz? Anam, mən. Harada yaşayırsınız? Azərbaycanda. Ən böyük qorxunuz nədir? Azərbaycana çıxmaq. Aha, harada yaşamaq istəyəriniz bəs? Amerika. Ən sevdiyiniz rəng? Ağ. Ən sevdiyiniz yemək? Alma. Hobbiniz nədir? Alma yemək. Ən sevdiyiniz dostunuzun adı? Arif. Aha, övladınız var? Anadan anında olacaq. Ən böyük arzunuz? At olmaq. Aha, təbrik edirik. Düzgün cavablar verirsiniz və bizdən pul mükafatı qazandınız. Salam, bizdən pul mükafatı qazanmaq istəyirsiniz? Olar. Onda verəcəyimiz suallara düzgün cavablar verməlisiniz. Zəhmət olmasa bir hərf seçin. Hansı hərf? N. Nə? Nə? İndi verəcəyimiz suallara N ilə başlayan cavablar verməlisiniz. Hazırıq? Aha, adınız nədir? Nəzrin. Soyadınız? Namazova. Neçə yaşınız var? Nə bilim, valla. Harada yaşayırsınız? Nərimanovda. Ən sevdiyiniz rəng? Nə bilim, naneli rəngi. Ən sevdiyiniz yemək? Nohud. Ən böyük arzunuz nədir? Narniyə getmək. Ən çox nədən qorxursunuz? Narda. Harada yaşayırsınız? Nizamdə. Bəs harada yaşamaq istəyirsiniz? Norvegiyada. Aha, ailəlisiniz? Nayir. No. Övladınız var? No. Ailədə neçə nəfərsiniz? Nə? Ailədə neçə nəfərsiniz? Nə bilim. Aha, boş vaxtlarınızda nə edirsiniz? Nə şeylərlə oynayırıq? Sevdiyiniz marka? No name. Aha, təbrik edirik. Düzgün cavablar verinizə görə bizdən pul mükafatı qazandınız. Salam, bizdən pul mükafatı qazanmaq istəyirsiniz. Onda suallarımıza düzgün cavab verməlisiniz. Zəhmət olmasa bir hərf seçin. Q. Q hərfi. Adınız nədir? Gülya. Soyadınız? Qacıyeva. Neçə yaşınız var? 32. Salam, bizdən pul mükafatı qazanmaq istəyirsiniz. Bəli. Onda suallarımıza düzgün cavab verməlisiniz. Zəhmət olmasa bir hərf seçin. A. Aynən başlayan cavablar verməlisiniz. Hazırıq. Adınız nədir? Amin. Soyadınız? Abbasov. Neçə yaşınız var? Ağlıma 22 gəldi. Harada yaşayırsınız? Avstraliya. Aha, ən sevdiyiniz rəng? Təəssüf ki, biz oyunumuzu da sonlandırırıq. Salam, bizdən pul qazanmaq istəyirsiniz? Bəli. Onda suallarımıza düzgün cavab verməz. Bir hərf seçin zəhmət olmasa. R. R ilə başlayan cavablar almalıyıq indi. Adınız nədir? Rasim. Soyadınız? Rufubayev. Neçə yaşınız var? Görüb biz üçün də aha. Sağ ol. Tamam, bilmem. Təəssüf ki, davam edə bilmirik. Reynə başlayan cavab almalıydı. Salam. Salam. Pul qazanmaq istəyirsiniz? Onda suallarınıza düzgün cavablar verməlisiniz. Zəhmət olmasa bir hərf seçin. M. M hərfi. Suallarınıza M ilə başlayan cavablar verməlisiniz. Başlayaq. Adınız nədir? Məhəmməd. Soyadınız? Məmmədov. Neçə yaşınız var? Müasir Azərbaycan gənciyəm. Harada yaşayırsınız? Mərdəşanda. Ən sevdiyiniz rəng? Mavi. Ən sevdiyiniz yemək? Mimoza salatı. Aha. Ən böyük qorxunuz nədir? Maraqlanıram, hələ ki. Aha. Ən sevdiyiniz kitabın adı? Təəssüf ki, oyunumu sonlandırırıq. Çox sağ olun. Zəhmət olmasa bir hərf seçin. M. M hərfi. Suallarımıza M ilə başlayan cavablar almalıyıq. Adınız nədir? Mədinə. Soyadınız? Məmmədova. Neçə yaşınız var? Müəyyən qədər vaxtdan sonra 26 olacaq. Harada yaşayırsınız? Məmmədov küçəsi. Ailəlisiniz? Məsələn, bir ay sonra ola bilərəm. Aha, ailədə neçə nəfərsiniz?
müəyyən qədər sözünü istifadə edərəkdən davam edirəm. Müəyyən qədər 5 nəfər. Ən sevdiyiniz rəng? Mavi. Ən sevdiyiniz yemək? Oğurluq edeyim, mimoza salatı. Aha. Ən böyük qorxunuz nədir? Maddi durumun zəifləməsi. Ən böyük arzunuz nədir? Məsafələrə yenik düşüb buradan getmək. Ən sevdiyiniz filmin adı? Mədən Oğuz. Harada yaşamaq istəyərdiniz? Maldivlərdə. Aha. Təbrik edirik. Siz düzgün cavab verdiyinizə görə bizdən pul mükafatı qazanırsınız.